Salam mənim əzizlərim, əziz bacı və qardaşlar, Azərbaycan Respublikasının Prezidenti, Prezident Aparatı Azərbaycan Respublikasının Nazirlər Kabineti, Sosial Müdafiə Nazirinin, İşçilərin Müdafiə Nazirinin və Azərbaycan Respublikasının vətəndaşları, əhalisi. Mən müraciətim ondan ötürdü ki, mən 2011-ci ildə Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin 181 sayılı hərbi hissəsinin 4-cü batalyonundan, əslində o hərbi hissənin bütün batalyonlarında olmuşam, 1-də, 2-də, 3-də, 4-də travma alaraq ordudan ehtiyata buraxılmışam. Mənə prezident müavinəti, yəni müavinət kəsilib, yəni pensiya. Özüm Goranboy rayonunda yaşayıram, Xamayev Məhərrəm Məhəmməd oğlu, Zakir İsmayılov küçəsi, ev 56. Ümumi ona deyə bilərəm ki, hərbi xidmətim dövründə kursant vaxtından çox yaxşı oxumuşam. Bütün normativləri, idman, dərslər və digər mən təqrirlərim, fəxri fərmanlarım var, hərbi xidmətdə olanda da bir qəpik rüşvət almamışam. Qayda qanunundan xidmət edəmişəm, qanunlarımızın tələblərini eləməyim üstündə başım çox ağrıyıb. Elə indi də Azərbaycan Respublikasının Prezidentin sərəncamlarını, Nazirlər Kabinetinin qərarlarını, qanunlarını mən rəhbər tuturum. Bir məsələni mən bu yaxınlarda üz-üzə gəlmişəm ki, Azərbaycan Respublikasının bu inzibati məcəlləsində deyilən maddələr var. 594, 595, 96, 97. Ərzələrin düzgün yazılması, ərzələrin kargüzarlıq qaydasında cavablandırılması, ərzələrin 15 gün, 10 gün ərzində cavablandırılması və s. və ilaxı. Nəyə görə mən ərcə yazıram? Ona görə mən ərcə yazıram ki, mən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Heydərovun əhaliyə səslənməsi ictimai nəzarət olsun, hərbi xidmət, yenidən hərbi xidmətə müharibə vaxtı getmək olsun. Bunların hamısına riayət eləmişəm və mən bir şeylə üz-üzə gəlmişəm ki, mənim sənədləşdirmələr istər Azərbaycan Respublikasının Goranboy rayonunun banisasında istəyir, Papalində istəyir, 181 sayılı hərbi hissədə istəyir, Sosial Müdafiə Nazirliyinin hərbi qulluqçularla iş idarəsi və xüsusi rütbələrin iş idarəsində və xüsusi təyinatlarla iş idarəsində sənədlər düzgün tərtib olunmuyub, yaxud da bu düzgün tərtib olunsa belə Sosial Müdafiə və Goranboy rayon icra hakimiyyəti tərəfindən mənə düzgün məlumat və cavab göndərilmiş. İndi mən sizə bir şey deyim. Axırıncı məktubdan başlayırıq, gəlirik. Deməli, mən məktubu göndərmişəm 19-10-2021-ci ildə. Bu, adi bir forma 19-dur ki, bu forma 19-da göstərilir ki, xəbərnamə kim almalıdır, kimə gedir və bunun 15 gün, 10 gün ərzində cavabı gəlməlidir. Lakin bu gedib Azərbaycan Respublikasının Bakı şəhəri xüsusi şərtlərlə təyinat idarəsinə, biri gedib Azərbaycan Respublikası Zərdabi küçəsi bina 78 departamentin rəisinə, biri gedib İstiqlaliyyə küçəsi bina 19 prezident sarayına və biri də gedib Bakı şəhəri parlament nömrə 3 parlament binası nömrə parlament küçəsi prospekti bina nömrə 3 Müdafiə Nazirliyinin şəxsi heyət idarəsinə. Nəzərinizə çatdırım ki, əziz hökumət məmurları, mən Azərbaycan Respublikasının
Müdafiə Nazirliyinin 181 sayılı hərbi hissəsində Beyləqan rayonunun Qutaracağı Xocavənd rayonunun Xocavənd başlanğıcı Martunidə deyirlər. Qarabağdan bizə qalan yeganə torpaq sahəsi 4-cü batalyonda xidmət eləmişəm. Tabur komandirimiz Məmmədov Azər idi. Bizim tabur komandiri də qərargah rəisi taburumuzda qərargah rəisi var idi. Rəşad Quliyev var, 181-də birinci taburun qərargah rəisi də o məni tanıyır. Tabur komandiri İlqar, tabur komandiri Fuad Ələkbarov, bölük komandiri indi mayor olar ya polkovnik leytinant olar Bayramov Vüsal Evdəniz adında bizim Namazov Evdəniz Namazov o vaxtı mayor idi, indi polkovnik olar, bəlkə də general olar, kəşfiyyat rəisi briqadanın, mən taburum kəşfiyyat rəisi idim. Mənim bu pozisiyada olmuşam, ön xəttdə, cəbhə xəttində, mənim orada postlarım olub, səncərim olub, onları mütəmadi düzəltmişəm, posta çıxmışam, xidmət eləmişəm, döyüş tapşırığı yerinə yetirməkdir bu. Bilirsinizmi, yəni döyüş tapşırığını yerinə yetirərkən mən travma almışam. Mən orada adamlar tanıram, yəni mənim kimi ön cəbhədə olmayıb, amma döyüş tapşırığını yerinə yetirərkən yazır olan işinə. Mən o vaxtı xəstə olmuşam, travma almışam. Mənim anam gedibdir, dostlarım, tanışlarım gedibdir reabilitasiya idarəsinə. Mən niyə getməliydim ki? Bunu Azərbaycanın icra hakimiyyətində, ərazi üzrə nümayəndəlik var, təsərrüfat kitabı var, xəstəxanalar var, papalium var, tibbi sosial ekspert komissiyası var, əllərin reabilitasiyası mərkəzi var burada. Bunlar özləri eləyə bilməzdimi ki? İndi mən məktublarda yazıram. Yazıram ki, əlillərin sosial müdafiəsi haqqında qanunda, bax bu kitabda bütün qanunlar göstərilir. Düzmü deyirəm, qardaş? Bütün bu kitabda qanunlar göstərilir ki, əlillərin yaşayış yeri yaxşılaşdırılmalıdır. Hərbi əlillərə xüsusi güzəşt olunmalıdır. Güzəşt və qayğı göstərir. Hərbi xidmətini yerinə yetirərkən, yaxud da döyüş tapşırını yerinə yetirərkən, yaxud da xidmət dövründə, mənə orada yazıqlar xidmət dövründə, mənim o döyüş şəraitində olmağıma görə mənə Azərbaycan Respublikasının veteranlar haqqında qanunda və veteranların veteranlıq sənədlərinin verilməsi haqqında DXRAS saytında və 1993-cü il 5 Noyabr, vaxt 5 dekabr sayılı sərəncamı var. 1993-cü ildə Azərbaycan Respublikasının qanunu var, Nazirlər Kabinetinin sərəncamı var ki, veteranlıq verilməlidir, qazilik verilməlidir. Müdafiə Nazirliyinin şəxsi heyət idarəsindən Natiq adında bir adam mənə yazdı ki, bütün sənədlərin kopyasını çıxart göndər. Mən başa düşmədim, səfərbərlikdə Bayan Nəbiyyətin kopyası, şəxsiyyət vəsiqəsi, hərbi hissə komandirinin əmrindən çıxarış yoxdur. Mən onları hamısını buradan açar üstdən qeydiyyatdan keçirdim, PDF şəklində çəkdim, imzaladım, onlayn da göndərdim, məktubla poçtdan da göndərdim. Heç bir cavab gəlmədi. Və əlavə olaraq mənə yazırsınız ki, Goranboy rayon şəhəri İcra Hakimiyyəti Başçısının aparatı Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevə ünvanladığınız müraciətiniz araşdırılmışdır. Möhtərəm İlham Əliyev, mən sizə yazdığım bu bütün məktublarıma heç bir cavab gəlmir. Siz televizorda, YouTube-da, sosial şəbəkələrdə videolarınızda, çıxışlarınızda deyirsiniz ki, daha əvvəlki vaxt deyil və sizin müraciətləriniz birbaşa sizin özünüzə cavablandırılacaq, tədbir görüləcək. İndi baxaq. Yazır, bildirirəm ki, siz Azərbaycan Respublikası Prezidentinin 20 iyun 2014-cü il tarixli 569 nömrəli sərəncamı ilə əhatə olunan imtiyazlı şəxslər kateqoriyasından hesab edilmədiyiniz məlum olmuşdur.
Mən o sərəncamı açdım, oxudum. Orada bir mənalı şəkildə yazılır ki, Azərbaycan Respublikasının ərazisinin müdafiəsi zamanı Qarabağ və onunla həmsərhəd bölgələrdə xidmət edən və xidmət zamanı yaxud da döyüş tapşırığını yerinə yetirərkən travma, əlilliklə tərxis olunan şəxslərə, mən də o şəxslərdənim. Bəs bunlar mənim o həmən 181 sayılı hərbi hissənin 4-cü, 3-cü, 2-ci, 1-ci batalyonlarında xidmət eləməyimi nə cür qeydiyyata alıqlar, qeydiyyata alıqlarımı, almayıqlarımı? Mənim zabit şəxsiyyət vəsiqəm məndən alındı, hərbi işin içinə tikiləcək deyildi Goranboy rayon səfərbərlik idarəsi, yəni hərbi komissarlığından və Bakı səfərbərlik idarəsindən ki, sənə veriləcək müvəqqəti ehtiyatda olan zabitin şəxsi vəsiqəsi yaxud da vayenli bileti. Amma orada 181 sayılı hərbi sənin bu batalyonları qeyd olunmur. Niyə? Mənim əlillərlə iş idarəsi, sosial müdafiə, nazirliyi dediyim kimi xüsusi rütbəlilərlə və hərbi qulluqçularla iş idarəsi və xüsusi şərtlərlə təyinat idarəsindədir. Buradan deyirlər sənədlərin. Getmişəm işimlə tanış olmağa. Hərbi komissarlıqda görən boyun mən heç bir sənəd tapa bilmədim. Hətta mənim metrikam belə surəti var orada. Deyir ki, orijinalı həmən Sosial Müdafiə Nazirliyinin xüsusi rütbələrdən iş idarəsi yaxud da xüsusi təyinatlarla, şərtlərlə təyinat idarəsindədir. Adını da elə qoyursunuz ki, adam vallahi özü çaşır. Bu adların arxasında gizlənən həmən adamlara deyir ki, siz özünüz müraciət eləməlisiniz. Müraciət eləmişəm. İndi sizə mən bir-bir adları oxumaq məcburiyyətindəyəm. Bunların hamısının şəklini çəkib bu videonun içində qoymaq məcburiyyətindəyəm. Mənə oradan eşidirəm sanki, deyirsiniz ki, videodan ki, indiyə qədər nə qədər müraciət olub, onlar özləri maşın alıqlar özlərinə, D-class palto geyiniflər o məmurlar, xaricdə villalar alıqlar, bahalı paltarlar, bahalı imarətlər. Onların nəyinə lazım ki, sənin bu sənədlərinin dalına düşsünlər. Mən yenə də ümid edirəm ki, Azərbaycan Respublikasının prezidenti sözündə düz oğlandı və onlar da Azərbaycan Respublikasının prezidentindən haradasa çəkinərlər, qanunlardan çəkinərlər. Məhkəmələrdən qorxmamaqlarını bilirəm. Çünki məhkəmələr Azərbaycanın Goranboy rayonunun məhkəməsi daxil olmaqla yapılmayan işdir ya düzgün işləmir. Bunu mən özüm praktikadan şahid olmuşam. Birazdan sizə deyəcəm, niyə, harda? İndi, burada nə yazılıbdır? Cümə axşamı günü saat 12.59-da 21.10.2020-ci 21-ci ildə 142-yə zəng eləmişəm. Çox sağ olsun, Əliyeva könüldən saat 12.59-da. Mənə dedi ki, Əliyev Şahin İbrahim oğlu Dövlət Sosial Müdafiə Fondunun tərkibində olan xüsusi şərtlərlə təyinat idarəsinin rəhbəridir. Ziya Bünyadov 43-də yerləşir bina. Ona məktub yazmışam. Bəyək kifdansiyasını da göstərirəm sizə. Buyurun, bu kifdansiyalar. Havaq gedirdi məktub. Deməli, 19.10.2021-ci ildə məktub gedir. Yenə də onların dediyinə görə yazmışam bu məktubu. Çünki Sosial Müdafiə Nazirinin 142-sinə zəng edirəm ki, niyə mənim pensiyam qaldırılmayıb? 2019-cu il yanvar ayı, 2020-ci fevral ayı Azərbaycan Respublikası prezidenti sərəncam verdi axı. Dedi ki, birində 14%, birində 16%, yoxsa 18%. Bütün növ təqaüddər, pensiyalar, müavinətdə, əmək pensiyaları da hətta daxil olmaqla indeksləşdirilərək 16% həcmində artırılsın.
İndi mənim sualım var. Bu pensiyaların artırılması barədə Azərbaycan Respublikası Prezidentinin sərəncamı bugünə qədər niyə yerinə yetirilmədi? Əvəzində əlillərin pensiyasını Sahil Babayev kəsdi və o danışıq məndə var. Prezidentin saytındadır. Mən onu oradan götürmüşəm və digər saytlardadır ki, dövlət büdcəsinə qənaət edərək pensiyası 250 manat olan pensiyonların pensiyasını kəsmişəm. Prezident de bunu alqışlayıb. Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyinin Dövlət Sosial Müdafiə Fondunun Hərbi Qulluqçular və Xüsusi Rütbəli Şəxslərlə İş İdarəsi Həsən Bəy Zərdabi küçəsi 78 Bakı. Adamın adı, rəhbərin vəzifəsi, famili soyadı. Nağıyeva Reyhan mənə qaynar xəttdən 142-dən cavab verdi. Sosial müdafiənin qaynar xəttindən 21.10.2021-ci ildə çox sağ olsun cümə axşamı. Saat 15.28.25. Müdürün, sədrin, katibin yaxud da bu rəhbərin adı. Niyə bunu mən deyirəm? Çünki oradan siz mənə deyirsiniz, mən də buradan onu axtarmaq məcburiyyətində qalıram. Adam orada sanki gizlənib, yaxud da qəsdənmi gizlənib, bilməyərəkdənmi gizlənib, niyə gizlənib, bunu siz özünüz axtarıb taparsınız ki, Azərbaycan Respublikasının bu qanunları əlillərin müdafiəsi haqqında qanunlarında göstərir ki, Əlillərin yaşayışı yaxşılaşdırılmalıdır. Dövlət Sosial Müdafiə Fondundan, Yaşat Fondundan, Heydər Əliyev Fondundan əlillərə yardım olunmalıdır. Əlillərin veteranlığı, qaziliyi vaxtında verilməlidir. Mənə burada bir söz deyirlər ki, sən bu 44 günlük müharibədə yox, əvvəldə əlil olursan. İstəyir Ağqoyunlu dövlətində olsun, istəyir Şahsi Malik Sərtanın vaxtında olsun, şəhid şəhiddir. Qazi qazidir, əlildir, onların şəhidliyini biz qəbul edəmirik. Və mən bir şey məhəddələm, mən 2011-ci ildə tərxis olunmuşam, əlillik mənə şamil olunub və mən prezident təqaüdü almalıydım. Amma prezident təqaüdü mənə nədənsə, niyə görəsə, bu xidmətlərimin üstündən niyəsə xət çəkibsiniz mi verilmir, niyə və nə səbəbə çəkibsiniz bu xətti? İndi mən bir söz sorsun, bu mənə deyildi Himalay Məmişov, Qabil oğlu, idarə heyətinin sədridir, idarə heyətinin rəhbəridir, Himalay Məmişov, Qabil oğlu, təşəkkür elədim mən Əliyeva Könül və Nağıyeva Reyxan xanımlara. 7 dəqiqə 56 saniyə danışıq apardım bu axırıncı qeydiyyatımda, danışığımda. Bu məktubları mən yazmışam Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyinə və Azərbaycan Respublikasının əlillərin hüquqları haqqında qanunda yazılır ki, 8-ci maddə var orada, əlillərin hüquqlarının tapdalanmasına, pozulmasına səbəb olan şəxslər, fiziki şəxslər nə qədər miqdarda, hüquqi şəxslər nə qədər miqdarda cərmələnir, həbs olunur və vəzifəsindən azad edilmək şərti ilə. Lakin mən bu qanunu Azərbaycanda işləyən görmürəm. Azərbaycan Respublikasının prezidentindən soruşuram. Mən Azərbaycan Respublikasının vətəndaşı Xamayev Məhərrəm Məhəmmədoğlu. Hanı mənim hüququm? Əgər yoxdursa, mən onda bir sənəd düzəldək, çıxın Azərbaycan Respublikasından gedin, əlliyimin bütün sənədlərini bana verin zəhmət olmasa, daha bu. Sosial Müdafiə Nazirinin Məşğulluq İdarəsində 2019-cu ildən verdiyim sənədlər kimi sənədləri itirib, bana deməyin ki, sənin heç nəyin yoxdur. Qoranba rayon banlisasında da bir ara mənim xəstəlik tarixçəm itmişdi. İradə həkim psixiatrla bir təhər əl-ələ verib, onu tapmışıq. Mən Azərbaycan Respublikasının Müdafiə Nazirinin Papanın adına Xəstəxanasının psixiatriya şöbəsində müalicə olunmuşam 2 il, 3 il müddətində, 2 ay, 1 ay, 3 ay, 4 ay məni orada xəstəxanada saxlayıb stasionar müalicə ediblər. Bunun qeydiyyatını aparıb orada ələsgər həkim, mənim psixiatr həkimim 2009, 2010, 2011-ci illərdə orada Elşad həkim var.
Mən orada müalicələr götürmüşəm. Orada yazılıb mənim hamısı tibbi xarakteristikam. Göran Borayanın balnisasında uşaqlıqdan bu günə qədər tibbi mənim kartışkam var, xəstəlik tarixçəm var. Elə indi də müraciət eləmişəm. Mən bir şeyə mühəttələm. Bu əlillərin pensiyasının kəsilməsi zamanı bir argument göstərirlər ki, bu bizim Sosial Müdafiə Nazirinin işçiləri ki, xəstəxanaya müalicə eləyib, müraciət eləyib, müalicə almadığına görə, öz xəstəliyinin dalına düşmədiyinə görə onların əliliyinə xitam verilibdir. Mən başa düşmürəm, əril özü gedib yalvarmalıdır banisiyə ki, gəlin siz Allah mənim müraciət eləyin, yoxsa icra hakimiyyətinin, yəni Sovetin vaxtındakı həmən katibin, rayon katibinin, katibliyin, işçiləri, yəni şəhər soveti, bizim dinləndə isə ərazi üzrə nümayəndəlikdəki olan təsərrüfatçının uçotu kitabına əsasən Sovet, yəni Sosial Müdafiə Fondu bunları araşdırıb, banisadan tələb eləməlidir ki, VİTEK-dən tələb eləməlidir ki, Tibbi Sosial Ekspertiza Komissiyasının həkimləri, banisanın həkimləri onlarla maraqlanmalıdır. Onların akupunksiyası var, onların şəraitləri var, onları yaxşılaşdırmaq üçün onlara mesestir ayrılmalıdır, paltarlarının yuyulması, çarşaflarının dəyişdirilməsi. Hamı bu qanunlar, hamısı burada var. Bunu siz eləməyibsiniz, hələ bir özünüzə haqq qazandırırsınız ki, əlil gəlib, yaxınlaşmayıb deyin, əlilin pensiyasını kəsirik və siz özünüz nətər, yaxınlaşıbsınız mı əlilə? Bir maraqlanıbsınız mı bu vətən uğrunda əlil olan şəxslər deyil? Respublikaya xidmət zamanı, dövlətə xidmət zamanı əlil olan şəxslərdir, olsun qeyri-hərbi hissə, qeyri-hərbi sahə. Siz bunların pensiyasını kəsməklə Sahil Babayev özünüzə xarici villalar tikdirəsiniz, altınızda xarici maşınlar, importlu maşınlar, əyninizdə D-class importlu kostum şalvar, qalstuk, yediğiniz qabağınızda, yemədiyiniz arxanızda. Bu vətəni, bu milləti siz, prezidenti alladaraq ki, büdcəni artırmaqdan ötürü əlillərin pensiyasını dayandırmışıq, kəsmişik. Sən özün, öz pensiyanı, öz maaşını da kəsdinmi? Özünün 7 minlik, nazirin 7 minlik maaşını, deputatın 8 minlik maaşını kəsdinmi? Özünün villalarını satıb büdcəyə keçirdinmi? Xalqa verdinmi? Vermədin. Onları qazanmaqdan ötürü gedib coranda beton boşaldıbsan, əllərin mənim əllərim kimi qaval olub, gözlərin orada səngərdə neytrala baxmaqdan zəifləyib, belində qriş əmələ gəlib mənim kimi hərbidəki ubarlardan, çinində qırıq var, başında travma var, nə var, nə iş görübsən? Orada durub əllərin pensiyasını İnvalidin pensiyasına göz dikən nazir. Belə desə, daha doğru olar. Bunu sən özün deyirsən, mən demirəm, möhtərəm Sahil Babayev yoldaş. Oradan da Tural Abbası düz olaraq deyir ki, Sahil Babayevin özünün ruhi, əqli vəziyyətində problem var. Niyə? Çünki sənədlərin heç biri düzgün yerində olmaya bu boyda sənət açıqlığını sən işçilərinə təlimat veribsən ki, desinlər gələnlərin hamısına ki, get DSMF, Dövlət Sosial Müdafiə Fondu, GovAz, MyGovAz saytlarında qeydiyyatdan keç, orada alt sistemdə hər şey yerindədir, amma heç nə yerində deyil. Alt sistemdən gələni sizə deyirəm, baxın. Babək Tağıyev məşğulluqdan yazır. O adamın üzünü heç mən görməmişəm. Deyir ki, ayın sentyabrın 20-sində bizə daxil olmuş ərzənizdə göstərdiyiniz şeylərə görə, çatışmazlıqlara görə sizə cavab verir ki, Göran Borayan 20 sayılı məşğulluq idarəsində siz işsiz kimi qeydiyyatdasınız. Neçənci ildən? 2018-ci ildən, amma mən 2011-ci ildən şəhər sovetində qeydiyyatdayam,
Təsərrüfatımız o kitabında 2015-14-cü illərdə anamla məhkəməyə düşmüşəm. Anam məni evdən çıxartmaq istəyib. Bana evdə verməyibsiniz. Sosial müdafiəsi, Azərbaycan rayonu icra hakimiyyəti, Prezident İlham Əliyev, burada çünki qanunda yazır ki, müvafiq icra hakimiyyəti prezidentdir. Mən ondan istəyirəm bu qanun əsasən. Bu qanunu siz yazırsınız, mən yazmamışam. Mən özümdən qanun yazası olsam, bana deyirsiniz ki, bu qanunu sən yazırsın. Mən heç bu adamın üzünü tanımıram. Babək Tağıyev, bununla oturub çay da içməmişəm, söhbət eləməmişəm. Mən Raulu tanıyıram. Orada Raul adında bizim işçi var. Qurbanov Raul, Şahin oğlu, bir də Ramiz müəllimi tanıyıram. Bu Raula mən avqust ayının 18-də müraciət eləmişəm yazılı şəkildə və sentyabrın, iyun ayının 18-də müraciət eləmişəm, sentyabrın 20-sində deyir bizə daxil olan müraciətimiz. Bir aydan çox keçib, iki aya yaxınlaşıb, cavab verməyiblər, verdikləri cavab da bu. Mən nə yazmışdım? Yazmışam ki, 2017, 18, 19-cu ildə mənim məşğulluğa verdiyim adıma torpaq sahəsi olub olmaması barədə Əmlak İdarəsi 7 sayılı Bərdənin Goranboran filialından 11 manat verib arayış almışam. Onun surəti bələdiyyədən adıma torpaq olub olmaması barədə onun surətini vermişəm. Diplomlarımın, 2 dənə diplomu var, biri bakalavr hərbidən almışam, bir də kompüter üzrə professional dizayner yaxud da proqramçı. Burada Azərbaycanın Goranboy rayonunda kurs var idi, oradan almışam, Yaqub müəllim kurs keçirdi. Sertifikatlarım var, ingilis dilindən, kompüterdən. Bunları vermişəm, hərbi biletimin surətini vermişəm, xəstəliyimin epikrizin surəti, əlilliyin surəti. Vermişəm ki, mən işlə təmin olunmalıyım, ikinci qrup əlilim. Və buradan mənə deyirlər ki, sən stres olmayan, problem, psixoloji gərgini olmayan bir işlə işləməlisən. Çünki kəllə-beyin travması, şizofreniya xəstəliyinə təhfiz edilibsən. Bu qanunlarda göstərilən budur. Mənə deyiləndə budur ki, səndən sağlamlıq kağızı istəyəcəklər. Yaxşı, işlə təmin olunmadıq, mənzil verilmədi, yaşayış yerimizin yaxşılaşdırılması, deyir ki, Prezidentin 20 iyun 2014-cü il tarixli 559 nömrəli sərəncamı ilə siz bu kateqoriyadan, imtiyazlı şəxslər kateqoriyasından hesab edilməyiniz məlum olmuşdur. Bunu kim yazır? Hüquq şöbəsinin müdürü Gündüz Məmmədov, Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin sədr müavini Pərviz Səfərov bunları yazır və mən bu adamların üzünü görməmişəm. Bunlarla bir yerdə çay içməmişəm, bunlar mən döyüşəndə orada olmuşlar. Niyə mənim sənətlərim Müdafiə Nazirliyinin şəxsiyyət idarəsində və Sosial Müdafiə Nazirliyində, Səfərbərlik İdarəsində ola-ola bütün bu dediklərim ola-ola bu adamlar deyir ki, prezidentin sərəncamına aid deyilsən. Axı, prezident sərəncam verib ki, hərbdən bu kateqoriyada olanların bütün imtiyazları verilməlidir, bərpa olunmalıdır və yerinə yetirməyənlər 8 nömrəli maddiyə əsasən 8-ci bəndə əsasən cərimələnməlidir. Bunlardan nə vaxt nəsə istəyəndə Sosial Müdafiə Nazirliyindən, İcra Hakimiyyətindən mənə belə statiya basır.
Bunun şəklini çəkib sizə göndərəcəm. Bağlamı da yazıb göndərmişəm. Bunun arxasını mən yazıb göndərməliyəm ki, sən onu görməlisən. Sən də mənə cavab yazanda dövlət məmuru, hökumət məmuru. Mənim mətumun itirməmək şərti ilə düzgün şəkildə kopyasını mənə göndərməlisən. Mənə cavab yazır ki, sizin mətumunuza əsasən, hansı mətumumla? Bəlkə mən orada sadə söz yazmışam. Bəlkə mən orada səhv söz yazmışam. Sən o məktubu oxuyursan mı? Hara itirdin, hara gizlətdin? Deyir, alt sistemdə qeydiyyatdadır. Girirəm, bağıram, heç nə yoxdur. Bu nə ola bilən bir şeydir? Hanı Azərbaycan Respublikasının kargüzarlıq qanununa əsasən sənədləşdirmə, ərzələrin qəbulu kitabı, sənədlərin cavablandırılması qeydiyyatı kitabı, kargüzarlıq kitabı, ərzə və sənədlərin qəbulu, şikayətlər kitabı, müraciətlər kitabı, təkliflər kitabı. Yazdığımız məktublar hara gedir? Möhtərəm Prezident, siz bizə dediniz ki, yazın, ictimai nəzarət edeyim, göndərin. Yazmışam o gündən bəri, göndərirəm. Heç bir Prezident aparatına, sizin adınıza, İlham Əliyevin adına göndərdiyim məktubların heç birinə cavab gəlməyib. Niyə və nə səbəbə cavab gəlməyib? Mən diqqətinizə çatdırmaq istəyirəm bir nüansı da qida təhlükəsizliyi. Azərbaycan Respublikasının Goranboy rayonunun bütün prodmaqlarında, bütün marketlərində qida təhlükəsizliyinə neçə dəfə müraciət eləmişik, biz səhv çıxmışıq. Sanki hər şey qaydasındadır, bütün qida maddələri. Bunların hamısı mən görürəm, alıram, yeyirəm, valla qarnım ağrıyır, başım, böyrəyim ağrıyır. Bunların hamısı prosroşnu mallar. Əgər kənd təsərrüfatı malı, yaxud da elektrik malı alırsansa, burada yazır, instruksiya po primeniyu i uxodu posuda xaza svenaya, stalinaya, emalirovannaya. Burada nə yazır? Bir diqqətinizə bir şey çatdırmaq istəyirəm. Garantiniyu obyazatestva zavoda izgatavleniya na emalirovannaya posudu Distribuit v Titsiniya 24 mesiyası, yəni 24 ay. Amma bizdə qanunda yazır 14 sutkanı keçəndən sonra geri qaytarmaq olmaz. Garantiyanı ya 3 ay verir, ya 4 ay verir. Soruşuram, padval deyilən yer var, füzuli işlədir oranı. Yaxınlaşıram, soruşuram ki, bu malın, satdığın malın qayməsini inzibati məcəlliyə əsasən mənə göstər, baxım, deyir, bax, satıcının hərəkətinə bax, bax, sahibkarın hərəkəti, mənə verdiyi sual cavab, bax, bax, bu adam alıcılarla qobud danışır, müştəri ilə qobud danışır, çeki vermir, alınan malın çekini vermir, hüquq kitabları satır, hüquq kitabları satılmalıdır mı? Vətəndaş öz hüququnu məhkəməyə rüsum ödüyüb inzibati hüquqlarını, məhkəmənin aldığı rüsum və verdiyi cavab. Sən səhvsən, ged otur yerində. Nə bildiriş gəlir, nə çağırış gəlir. İnzibati işlə polis məşğul olmalıdır. Polis deyir, get ver məhkəməyə, polis idarəsi. Goranboy rayonunun polis idarəsi. Çağırış deyirsən, göndər gəlim, çağırış göndərmir. Telefonla zəng gəlir, dur gəl bura. Sən vətəndaşa telefon mu alıb veribsən? Hamının cibinə telefon mu alıb verib dövlət? Nömrəsi ilə qeydiyyata mı alıb? Telefon demiş. 5 gün keçən kimi nardan mesaj gəlir. Sizin nömrənizin çıxışı bağlanıb. Get təzə kontrol. Mən başa düşəmirəm. Birindən bir mal aldım deyək ki, təkər. Gəlib pisaqla deşməlidir ki, 4 aydan sonra gəl təzə təkər al. Sənədlər haradadır? Orada bir-birinlə pıçıldaşdı, sözləşdilər, qaçdılar, getdilər. Ha? Hansı idarəyə girirəm? Balinisiya, Sosial Müdafiə Nazirliyinin idarələrinə, Səhiyyə Nazirliyinin idarələrinə. Bir dənə də olsun orada sənədləşdirmə, verilən sənədlərin denizatla getmişik. Bir dənə papka yoxdur. Ərzənin qeydiyyatı kitabı, sənədlərin qeydiyyatı kitabı yoxdur. Hamısı polların üstündə. Töküflər nətər gəldi. Yaxasında adı yox, qapının üstündə adı yox, qabağında yarlığı yox.
Şəxsiyyət vəsiqəsi istəyir vətəndaşdan, özün şəxsiyyət vəsiqəsi üstündə yox. Divarda gerb yox, bayraq yox, qanunlar yazılmayıb. Qanunlar hamısı padvalda Füzuli satır. Görən boyda padval Füzuli deyirlər. Rayponun nəzrindədir o padval. Onu pul verib alıb, hansı pulla bilmirəm. Nətər özəlləşdirilib. Banisə nətər özəlləşdirildi, hüquqi şəxs oldu. Və bizim hüququmuz, taleyimiz bu özəl adamlara mı etibar olundu? Biz onlardan ötürü xidmət edib vətən qurmuşduq. Mənim komandirlərim Tehran Mənsumov, Azər Məmmadov, Rəhman Abdullayev, ...414 sayılı hərbi hissədə Etibarov, Məhərrəmov Etibar, Həsənov Məhəmməd Həsənov, Zakir Həsənovun qohumudur ya qardaşıdır, bilmirəm. Bunların hamısı şahid daxı. Nətər oldu siz mənim sənədlərimi gizlətdiniz? İlqar var tabur komandiri. Bunların hamısı 181 sayılı hərbi hissəyə Müdafiə Naziri Səfər Əbiyevin əmri ilə göndərilmişəm, xüsusi təyinatlı kəşfiyyatın zabiti olmuşam. Bunlar hara getdi? Necə oldu? Görəmo rayonunun banisasında neçə dəfə mənim yaxınlaşmışam, ərizələr vermişəm, cavabı gəlməyib. Dünən yaxınlaşmışam ki, mən əlilən şizofreniya xəstəsi. O, mənim bir videom var idi, onun altına da qoyublar. Bu İbrahimov alimin adından ki, o yazıb ki, bu şizofreniya xəstəsidir, buna baş qoşmayın. Şizofreniya xəstəsi anadan gəlmə olmamışam, vətənin müdafiəsi yolunda olmuşam. Əziz bacı və qardaşlar və hökumət məmurları, Azərbaycan Respublikasının prezidenti, mənim müvafiq icra hakimiyyətim Azərbaycan Respublikasının prezidentidir. Yoldaş prezident, mən sizdən soruşuram, hanı mənim hüququm? Getmişəm COVID-19 əleyhinə vaksinasiya üzrə vaksin olmuşam dünən. Çıxartdığı iğnəni deyirəm, bəs mənfi 71 dərəcədə çıxardılmalıdır. Deyir, o bizdə deyir, o freezerdir, nə bilim nədir. Bilinmir vurulan iğnə nədir. Tərkibini soruşuram, bana demirlər. İndi bu nə olacaqdı? Telefonuma hə, məlumat gəldi, bu vaksinasiya sənəti, hə, bundan gedə bilərsən. 3 dənəsini vurdurmalısan. Mən bilmirəm o nədir, mənim vurdurduğum nə iynədir. Ucuzdur, bahalıdır, heç bir məlumat yoxdur. Bu belə mi olmalıdır? Bilmirəm, belə olmalıdırsa yazın, belə olmalıdır. Cavab verin ki, belə olmalıdır. Belə olmalıdırsə yazılı şəkildə mənim ünvanımı demişəm, göndərin ki, belə olmalı deyil. Bu qanunları siz yazmışsınız, mən yazmamışam. Eyni zamanda. Möhtərəm Prezident Canan Ali Başkomandan 80 manat Müdafiə Naziri, Sosial Müdafiə Naziri tərəfindən siz sərəncam verirsiniz ki, əlillərin, veteranların, hərbi qulluqçu əlillərin və adi əlillərin, yəni mülki əlillərin təqaüdlərinə, pensiyalarına, necə deyim, müavinətlərinə əlavə olunsun. Kommunal xərclərin əvəzinə güya 2011-ci ildən 2018-ci ilə qədər kommunal xərclər müdafiə fondu tərəfindən ödənilib. Mənim adıma heç nə yoxdur. Mən kirələrdə qalıram. Anamın evində yaşayış müvəqqəti icazə verilib. Məhkəmə tərəfindən 10 illik idimi, yoxsa 11 illik idimi. 2011-ci ildən çıxmışam, mənim heç nəyim yoxdur. Yəni adıma bir kvadrat metr torpaq sahəsi yoxdur. Haradan verilməlidir, nətər verilməlidir, o 80 manat hara getdi, pensiyaların artması haqqında sizin sərəncamlarınız bəyax dedim. 2019-cu il, 2020-ci illərdə sərəncam veribsiniz ki, bütün növ kateqoriyadan olan müavinətlər və pensiyalar hesablanaraq qaldırılsın 18%, 14% məbləğində. Amma nə əmr verdiniz? Bilmirəm, siz əmr verdiniz, yoxsa özləri sizin icazəniz olmadan mı qaldırdılar, onda belə çıxır ki, prezidenti saymırlar. Tariflər Şurası suyun qiymətini 2 dəfədən çox qaldırdı, 2 dəfə yarım.
Qazın qiymətini, işığın, elektrikin qiymətini, enerjinin bütün geyinti vasitələrinin təsəvvür elə. Keçən il taxılın qiyməti 24 qəpikdir, bu il 23 qəpikdir. Yəni adi bir dənənin qiyməti. Çörəyin də ölçüsünü balacalaşdırıb qiymətini də qaldırıbdılar. Sizin məmurlar İqtisadiyyat Naziri Mikail Cabbarovun əl işləridir bu. Bu cür dövlət idarə olunursa, mən buna nə deyim bilmirəm. Belə dövlətçilik olmaz ki. Belə dövlətçilik olmaz ki. İndi, əgər bütün bu dediklərimi siz nəzərə alırsınızsa, ortaya bir sual çıxır. Hanı bu sənədləşdirmə? Hanı bu əmri verən məmur? Yəni, istəyir vaksinasiya haqqında təlimat, İstəyir ağızdan yaxma götürmə haqqında təlimat. Mən getmişəm 15 gün bundan əvvəl ki, belimdə onurğadan MRT istəyirəm ki, mən özüm deməli deyiləm bunu. Bunu banisə özü eləməlidir. O hüquqi publik şəxs dediyimiz adam özü eləməlidir. Burada göstərilir. Əlilləri özləri sağlamlıqlarını nəzarət altına almalıdır. Əlil gedib qaçmalı deyil ora bura. Yalvarmalı deyil. Getməyəndə də deyir Sahil Babayev ki, hə, bu ta əldir. Gör, məntiqə bax, ağla bax, düşüncəyə bax. Rabbena hebbana, nə olursa bizim zimmimizə gəlsin, deyir. Bu, Azərbaycan Respublikasının hökumət nazirləri. Orada mən bir dənə deputat görmədim. İndi bir deputat var, Kərim bəydir, nədir? O danışır tez-tez ki, mənim dediyim bu sözləri. Mən Goranboy rayon deputatı Anar Məmmadovdan bir dənə səbatlı Milli Məclisdə çıxış görmədim. İstəyir əlillərin, istəyir işsizlərin, əhalinin, vətəndaşının, xalqın, məmurların, aşağı rütbəli məmurların hüququnu müdafiə edən bir o deputatı ora biz səs vermişik ki, sakitcənə dursun, xımır-xımır yesin. Mənim onda 62 dənə ərzəm var, heç birinə cavab verməyib. 4 dəfə qəbuluna getmişəm, heç birində nə akt, nə protokol verməyib. Nə tər olur bu işlər? Hanı mənim hüququm? Örcək özün kimi də statiya basır. O statiya mənim statiyam bə hüququm hanı. Sən o statiyanı basırsan bə mənim hüququm hanı. Para gizlətdin. Hara bastın onu itirdi? Hanı mənim hərbi xidmət dövrümdəki bütün o sənətlər? Hanı mənim pozisiyada olduğum sənətlər? Hanı mənim müalicə dövrüm, xəstəliklərim? Hanı mənim göstərdiyim rəşadətlər, qəhrəmanlıqlar? Haradadır? Neynədiniz? Necə elədiniz? Hanı prezidentin yazdığı sərəncamlar? Ay nazirlər, ay deputatlar. Ay işçilər, müdafiə nazirinin, sosial müdafiə nazirinin işçiləri. Bu haranın işçisidir, bu xüsusi şərtlərlə təyinat idarəsi, sosial müdafiə nazirinin işçisidir, müdafiə nazirinin işçisidir, daxili işlər nazirinin işçisidir. Niyə inzibati işlərin, daxili işlər nazirinin məşğul olmur, məhkəmə məşğul olur. Ədliyyə nazirliyi, məhkəmələrin, indi gəldik o söhbətə. Bu prezidentin işi peşəsi yoxdur, büdcə ayırmalıdır. Büdcəni kim ayırmalıdır? Maliyyə naziri, iqtisadiyyat naziri ayırmalıdır. Nə vaxt gedirsən deyir, bizə büdcə ayrılmıyor. Məhkəməyə gedirsən deyir, ma büdcə ayrılmıyor ki, sənin işinə baxım. İcra nazirinə gedirsən, icra idarəsinə baş... Goranboy icra hakimiyyətinə gedirsən, deyir, bana büdcə... Bu icra hansı naziriyə tabidir? Prezident aparatından tabidir. Hansı naziriyə tabidir? Mən başa düşmədim, çatmadım ona. Prezident aparatı hansı naziriyə tabidir? Yoxsa nazirlik prezident aparatından tabidir? Prezident Konstitusiya Məhkəməsinə tabidir? Yoxsa Konstitusiya Məhkəməsi prezidentə tabidir? Mən bunu hələ asıb araşdırıb tapa bilməmişəm. Hanı bizim qanunlar? Baxın, deyir ki, Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinə daxil olmuş ərzəniz ilkin öyrənildi. Kim yazıb? Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi. Buna kim yazıb? Anar Cəfərov, Vətəndaşların Qəbul və Şikayətlər Şöbəsinin müdürü. Mən Azərbaycan Respublikası Fərhad müəllimə yazmışam Konstitusiya Məhkəməsinə. Nə yazmışam burada? Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin sədri edən Abdullayev Fərhad sahib oğluna. Məhkəməyə yazmışam. Bana kim yazıb cavabı?
Anar Cəfərov. Mən buna yazmışam. Akilə, bu Anar Cəfərovu mən nə edirəm? Mən sən qara qaşını... Bana niye Fərhad Abdullayev özü cavab yazmır? Bunu Fərhad Abdullayev görübdür mü? Görmüyor, vay tova. Nə yazıq cavab? Azərbaycan Respublikası Konstitusiyasının 130-cu maddəsinin 5-ci hissəsinə əsasən hər kəs onun hüquq və azadlığını pozan qanunvericilik və icra hakimiyyəti orqanlarının normativ aktlarından, bələdiyyə və məhkəmə aktlarından qanunla müəyyən edilmiş qaydada bu maddənin 3-cü hissəsinin 1-7-ci bəndinə göstərilən məsələlərin Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi tərəfindən həll edilməsi üçün Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinə pozulmuş insan hüquq və azadlıqlarının bərpa edilməsi məqsədilə şikayət eləyə bilər. Mən eləmişəm, yazmışam işığın, suyun, qazın qaldırılmasına görə Nazirlər Kabinetinin, digər qərarların, ondan sonra Tariflər Şurasının qərarları, aksis markalı malların qiymətlərinin qaldırılması və Prezidentin sərəncamının, Azərbaycan Respublikası Prezidentinin bayaq oxuduğum sərəncamlarını və eyni zamanda mən yazmışam ki, 20 iyun 2014-cü tarixli 569 nömrəli sərəncamı 2014-cü ildən sonra tərxis olunanlara aiddir. Qanun keçmişə şamil oluna bilməz. Oluna bilərsə də müsbət tərəfdən oluna bilər. Yəni artırıla bilər, hüquqlarım daha da gözəlləşdirilməlidir. Mənim hüquqlarımı ləğv edirsiniz, heç birini yerinə yetirməyib əlimdən alırsan hüquqlarımı. Azərbaycan Respublikasının hökuməti, dövlətlə hökuməti qarışıq salmayın. Mən hökumətdən soruşuram. Prezident və onun təyin elədiyi hakimiyyətdən. Dövlətin özü mən. Və büdcə. İndi mən soruşuram. Hanı mənim hüququm? Bax, burada yazırsınız. Konstitusiya Məhkəməsi haqqında qanunun 31-ci maddəsi, bu bilirsən nəyə oxşuyur? Ombudsmana yazıram bunları. Yazır ki, Azərbaycan Respublikası Konstitusiya Qanununun 1.5-ci maddəsinə əsasən mən sənin işinə məhkəmələrdən sonra baxacağım. Ha, deyir ki, Azərbaycan Konstitusiyasının 130-cu maddəsinin 3-cü, 7-ci hissələrində nəzərdə tutulmuş məsələlər bu qanunun 32-35-ci maddələrinin tələblərinə cavab verən sorğu, müraciət və şikayətlər Konstitusiya Məhkəməsində icraatın başlanması üçün səbəb ola bilər. Elə bu səbəbdir də, mən niyə başlamışam? Yazır ki, Konstitusiya Məhkəməsi haqqında qanunun 34 və 35-ci maddələrində xüsusən 34-6, 34-7 və 35-3-cü maddələrində Konstitusiya Məhkəməsinə verilən şikayətə dair müvafiq tələblər müəyyən edilmişdir. Konstitusiya Məhkəməsi haqqında qanunun 34-4-1-ci maddəsində isə şikayətin yalnız axırıncı məhkəmə instansiyasının qərarının Ali Məhkəmənin qərarının qüvvəyə mindiyi andan 6 ay müddətində Konstitusiya Məhkəməsinə verilməsinin mümkünlüyü göstərilmişdir. A kişi, Goranboy rayon məhkəməsinə deyirsən göndər, rayon üzrə. Goranboy rayon məhkəməsi bir naziri mühakimə eləmək iqtidarında deyil. Goranboy rayon məhkəməsinin işi deyil bu. Tariflər Şurasının Nazirlər Kabinetinin qərarını ancaq Konstitusiya Məhkəməsi dəyişə bilər. Plus, bu məhkəmələr rüsumsuz baxmır işə. Mən bunlara başa sala bilmirəm ki, inzibati qaydada olunan müraciətlər Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən pulsuz baxılmalıdır. Dövlət rüsumundan azaddır. Eyni zamanda hökumət orqanlarının fəaliyyətindəki çatışmazlıqlardan olunan şikayətlərə pulsuz baxılır. Burada nə yazır? Deyir ki, Konstitusiya Məhkəməsinə verilməsi mümkünlüyü göstərilmişdir. Azərbaycan Respublikasının Ali Məhkəməsinin qüvvəyə mindiyindən 6 ay sonra qanunun 34-7, 34-35 3-cü maddələrinə əsasən Konstitusiya Məhkəməsinə verilən şikayətlərə dair tələblərdən biri mübahisə edilən məhkəmə haqqından şikayət vermək hüququndan tam istifadə edilməsidir. Göstərilənlə bağlı bildirmək istəyirik ki, ərzədə göstərilən məsələ ilə qədər siz müvafiq prosesor qanunvericiliyində müəyyən edilmiş qaydada birinci instansiya məhkəməsinə müraciət edə bilərsiniz. Burada göstərməlidir birinci instansiya məhkəməsi olaraq kim? Goranboy məhkəməsi mi? Ali məhkəmə mi? Bunu göstərməyib. Yəni Goranboy rayon məhkəməsinə verməlisən bunu. Bunu qoyduq qırağa. Ombudsmanın göndərdiyi cavablarda mən oxudum. Onların hamısını bu videoda, yaxud da videonun aşağısında sənədlər, şərhlər bölməsində mən Google Drive olaraq qoyacağım, baxacaqsınız və bunları Prezidentin aparatının ofisinə, yəni ofisial saytına göndərəcəm mən bunu, e-mail vasitəsilə
Burada məqsəd nədən ibarətdir? Bu qanunları mən yazmamışam. Qanunları Azərbaycan Respublikasının Milli Məclisi, Azərbaycan Respublikasının Prezidentinin sərəncamlarıdır, Konstitusiya Məhkəməsinin qərarlarıdır, Ali Məhkəmənin qərarlarıdır və s. və ilaxır. Bunların hamısında bir dənə Azərbaycan Respublikasının Konstitusiyasında maddə var ki, hökumət Azərbaycan Respublikasının vətəndaşının vəziyyətini yaxşılaşdırılmalıdır. Daha doğrusu Azərbaycan Prezidentinin dediyi kimi, Azərbaycan Respublikasının hökumət işçiləri, bax orada dövlətdən getmir söhbət, hökumət işçiləri Azərbaycan Respublikasının vətəndaşlarının xidmətçiləridirlər. Bunu Prezident deyib. Yəni, hüquqi xidmətçiləridirlər, ha, hüquqi xidmətçiləri. Və əlillərə hüquqi yardım pulsuz olunmalıdır. Mən məhkəməyə müraciət edərkən, istir veteran olaraq dostlarımızla şərhi yazmışıq, Azərbaycan Respublikası Mülki Prosessual və İnzibati Prosessual Məcəllələrinin maddələrinə əsasən toplu, tək, bir iddiada bir neçə iddiası və bir neçə cavabdehi olmaqla bir və bir neçə məsələlərin və yaxud da addirini biz bunları yazmışıq, lakin bizə qeyri-adekvat, düzgün olmayan, qəssən çapdırılmış cavablar gəlib. Bunların hamısının sənədləri məndə, Füzuli Rüstəmov yoldaşdadır, Alim Ələkbarovda, Xamoyev Məhərrəm məndə və əllərin müdafiəsi və əllərin hüquqları haqqında qanunlarda, qanunlar barədə Sosial Müdafiə Nazirliyinin, Milli Məclisin və digər nazirliklərin və eyni zamanda Tariflər Şurasının qərarlarında bu qanunların heç birindən söz getmir. Bu boyda kitab, yenidən isə vərəqdir, qoy sizə deyim, 343 vərəqdir. Bundan əlavə bir söz də deyim, bunun heç biri uyğun gəlmir. Nə konstitusiya uyğun gəlmir, nə qanunlar, əlillərin hüquqları haqqında qanunlara uyğun gəlmir. Bir söz də deyim. Bir qanun var, hərbi qulluqçuların statusu haqqında Azərbaycan Respublikasının qanunu var. O qanunda və eyni zamanda bir dəqiqə. Azərbaycan Respublikası hərbi qanunlar toplusu. Düzdür, mən 40 yaşım var, gözüm yaxşı da görmür, axır vaxtlar aski takmalıyam. Bu hələ ki ASKİ-yə müraciət eləməmişəm, gözüm yaxşı seçmədiyinə görə kitabın üzdən oxuyuram. Azərbaycan Respublikasının hərbi qanunlar toplusu. Bu çox xırda-xırda yazılıb. Və bu qanunlar toplusuna da uyğun gəlmir və eyni zamanda bütün bu aspektlərdən baxanda nə işə yarayır Azərbaycan Respublikası Sosial Müdafiə Nazirinin alt sistemi ki, orada bu yaxınlarda getmişəm Azərbaycanın Goranboy rayonu Səfərbərlik İdarəsinə. Orada şikayətlər və təkliflər kitabının yeri var, özü yoxdur. Götürüb aparıblar. Qapıda gözləyirəm. Əlilliyimin sənədlərini təqdim edirəm. Özümü, vəsiqəmi təqdim edirəm. Hörmətsizliklə qarşılaşıram. Məsuliyyətsizliklə qarşılaşıram. Yəni, orada qəbulda duran, yəni girişdə sağ tərəfdə o bölmənin adı nədir, o yazılmayıb qəbul bölməsinin. Telefonu istəyir, telefonu verirsən, sənət vermir, eləcə bir dənə haçar verir. Yəni, Goranboy rayonunun səfərbərlik idarəsində mən ümumiyyətlə bezobraziya gördüm. Nə sənətləşdirmə yoxdur, nə qeydiyyat yoxdur, nə heç bir şey yoxdur. Bu yaxınlarda qazilər müraciət edib. Onların bəzilərinin işləri ilə əlaqədar yazmaq, demirəm, konstitusiya qanununa əsasən həm də mülki prosessual və inzibati prosessual, əmək prosessual, eyni zamanda hərbi prokuraturanın özünün verdiyi Goranboy rayonunun və yaxud da bizim baş prokurorluğun hərbi prokuratura idarəsinin özünün göstərişlərinə əsasən bu vətəndaşlara bacardığımız qədər hüquqi bildiyimiz indi yardımları edirik. Orada bir söhbət elədi, dedi, bizə verilən silahları zarjet edirdik, atmırdı. Yəni, bizə verilən silahların qeydiyyatı olmadı, vayni biletimizə vurulmadı. Orada bizim komandirlərimiz vayni biletimizə qol çəkməyib, bizim olduğumuz yerə yaralanmağımız yaxud da zədə almağımız barədə bir qeydiyyat olmayıb. Ona görə onların başı ağrıyır bugün. Yəni, nə müalicəyə gedə bilmirlər, nə sənədlərini təsəvvür edirlər. Buradan
hərbi komissarlıq idarəsindən sorğu getməlidir də həmin hərbiçiyə. Bunlar göndərdikləri adamları bilmirmi hara gedibdi? Onlardan o sənədləri almağa vəzinə təsəvvür edin qazini, veteranı özünü göndərirlər təzədən o həmin hərbiçiyə. Hərbiçiyə də təsəvvür edin yerini dəyişib gedib öncə xəbərdədir. Yəni Dağlıq Qarabağ ərazisindədir. Bu adam ora hardan getsin, nə tər tanısın? Zabit yerini çoxdan dəyişib bunun komandiri 44 günlük müharibədə. Heç bir sənəd verməyib. Adam benim qılçasının üz istəyirəm. Qasıq, yəni qasıq bölgəsi də bu cins orqana çox yaxındır. Orada qəlpə yarası, qılçasında, dabanında qəlpə əməlli başlı yaradır. Bunu heç bir sənəd verilməyib. Adam hospitalda yatır. Yəni bu insanlar artıq eyni zamanda başında travma var. Yəni heç bir qeydiyyat zad sənəd heç bir şey əlinə verilməyib bu adamın. Yəni bu sənədlərin qeydiyyatının aparılmaması, bu kargüzarlığın aparılmaması sırf bu sənədin olmamasına görə də sanki vətəndaş günahkar imiş kimi onun pensiyasının qaziliyinin, əlilliyinin kəsilməsi, hökumət orqanının işçisinin məsuliyyətə cəlb edilib ondan hesab soruşulması, cəzalandırılması və bu çatışmazın yerinə qoyulması əvəzinə ən qısa yol nədir? Vətəndaşın imtiyazının tanınmaması. Bu nə dərəcədə haqqa, hüquqa uyğundur? Yəni Azərbaycan Respublikasının konstitusiyasına birbaşa protifik edən hərəkətləri mən sizə deyirəm. Gedirsən mal alırsan, malın heç bir sənəti yox. Adi qida alırsan, altına baxsan, Ruşqa ilə yazıbdır, yazı ilə. O metala döyülməli idi. Bu, bilirsiniz mi? Bunların hamısı çox absurd bir şeylərdir. Yəni, bunların hamısını biz deyirik. Buradan mən deyirəm, səsləndirirəm. Bir yerdə o, bir filosof var, deyir, Konfutsidir, hansıdır, deyir ki, bir yerdə ki, idmanla məşğul ola bilmirsən, fiziki işlərlə məşğul ola, yəni, gedib, aktiv istirahət deyirlər də, idman aktiv istirahəti. Bir şəhərdə o xoş bir şəhər deyil. Göranbə rayonunda ancaq kimlərsə şəxsi idman müəllimləridir köhnədən. 10 manatlıq, 15 manatlıq, 40 manatlıq idman zalları açıb. Gedib orada əlillər özlərinə bir balaca gimnastik edirlər. Dövlət tərəfdən açılan Azərbaycan Respublikası Prezidentinin gətirib burada açdırdığı o idman kompleks idarəsi faktiki seçki işləmir. Heydər Əliyev parkın içində bir dənə idman kompleksinin sahəsi var. O da işləmir. ki birində qrejası olan məsəl üçün mən gedən müzgüçülüklə məşğul olan müzgüçülük deyəndə üzə də bilmirəm bir yeşəxana çıxır yəni suda bir balaca çapalıyım ki o onurğada o çatışmazlıq indi həkimlər yazır da onu o proseduralar var həkim olmalıdır orada nəzarət eləməlidir öz başına suya girmək də olmaz bunu mən başa düşürəm indi bir sual vermək lazımdır ki bu idman kompleksi nə üçün açılmışdı yəni orada polislər tökülmüşdə əhalini bizi qovaladılar, çıxartdılar rayondan, gedin evinizə, nəm presentation yaxınlaşa bilməz nəminə. Yaxınlaşan da özlərinin hazırlayıb qoyduğu adamlardır. Gəlir prezidentin özü demiş, hər şey qaydasında, hər şey cibinə də bir 10 manat, 20 manat, 100 manat basırlar. Həbsə qutardı, getdi. Hə, prezident allatdıq, prezident getdi, çox gözəl. Əbələn, prezident laq deyək ki, işləmir. Və bizim özümüzün vicdanımıza nə gəlibdir, qardaş? Və biz insan deyilik mi? Və sizə bu prezident tapşırmayıbdır mı ki, bu əhaliyə vəziyyətini yaxşılaşdırın, idman sahələri, sanatoriyalar, kurortlar. Mən 2011-ci ildən bəri bir dəfə bura Göranboy rayonunda yaşayıram, Naftalana yaxında. Bir dəfə Naftalana mənə müalicəyə göndərməyiblər, bir dəfə. Yəni, bunların hamısını nəzərə alıb, bu hökumət məmurlarının, əhalinin başlaşdığı bu oyunları mənə tez-tez soruşurlar ki, sən nə istəyirsən? Ay kişi, bunu mən istəməli deyiləm, ay bacı qardaşlar. Ay hökumət məmurları, orada qadınlar da var indi, kişilər də var, üçüncü şəxslər də var indi, mən hər şeyi açıq demək istəmirəm. Və sizə mən səslənirəm axı ki, neçə ildir ki, bunu mən istəməli deyiləm sizdən. Burada xarici hökumətin nümayəndələri də var. Bunların hamısını indi sağ olsun, prezident nə deyir ki, 44 günlük müharibə oldu, torpaqlarımızı aldıq, prezidentimiz də bizim başımıza durdu, hökmran bir gözəl bir vəziyyət yaratdı. Burada nə demək olar ki, sadəcə bu vəziyyətdən sonra hökmran bir dövlətin ordusunu bu vəziyyətdə saxlamaq, əhalisini bu vəziyyətdə sındırmaq, hökumət məmurları burada yəni nə eləmək istəyir, nə demək istəyir, burada nəyin intiqamını alırsınız, kimdən intiqam, bəlkə də bu xoşunuza mı gəlir? Deyir, intiqam alır. Nə intiqamlar? Nə mağlama düzeyilə bir versiyaya uyğun gəlmir? Niyə görə? Çünki mən fikirləşirəm ki, bəlkə də bunun prezidentin bundan xəbəri yoxdur. Bəlkə də xəbəri var, oturub fikirləşir, bilmirəm.
nə fikirləşir? Məsəl üçün, mən buradan deyirəm, Azərbaycanda bu qış gəlir də, böyük ailələr yığılıblar bir otağa, qaz ölkəsi, neft ölkəsi olan bir dövlətin əhalisi qazı qorxa-qorxa yandırır, o da gecələr tez keçirdir, işığı tez keçirdir. Bu nə deməkdir? Bunu siz bu vəziyyətə salıbsınız bu əhalini, amma özünüz xarici dövlətlərdə bahalı işlər qurursunuz, villalar qurursunuz. Nəyin hesabına? Sizin dədənizdən, babanızdan mı qalıb bu? Yoxsa gedib Goranda vaqonlardan semet mi boşaldıbsınız? Nə iş görürsünüz siz? Dillənən mənim biznesim var. Hökumət məmuru bizneslə məşğul olmalı diyor. Biznesmenin məmurluqda nə işi var? Ha? Öyləsə var, xarici dövlətin vətəndaşı da Azərbaycanın məmurlarından, başçılarından. Bu nə tər ola bilən şeydir? Biri Moskvanın da qeydiyyatdadır, biri Rusiyada, biri İngiltərədə, biri Dubayda deyir, birinin Türkiyədə villaları var, vətəndaşlığı var. Mənim ölkəmin rəhbərliyi, mənim ölkəmin vətəndaşından başqa vətəndaşlıq daşımalı deyil. Əgər belə deyilsə, söz deyil, belə səhv deyilsən. Mən belə başa düşürəm. Mən hərbiyə qəbul olanda məndən bir yığın sənəd soruşdular. Onun da biri buydu ki, xaricdə sənin qohumun zadın yoxdur ki, dövlət orqanlarını dişləyən, nə bilim, vətəndaşlığı, filan peşməkanı. Bu nə ola bilən bir şeydir? Anlamadım mən. Bu... Yəni, bu çor-çor gör-gör də bu əhalinin bu vəziyyətə düşməsində inzibati yolundan birbaşa hökumət məmurlarının iştirakı var. Bunlardan qaldırılması üçün nə eləmək lazımdır? Nə cür? Və biz yazırıq, sabah bəs mitinqə çıxanda əhali, bəs zor gücünə onu dubinqalırsınız, argument də göstərirsiniz, polis əmri verirsiniz, dubinqalatsın, argument də göstərirsiniz ki, yazılı müraciət eləmək lazımdır mitinqə çıxmaq. Birincisi, konstitusiyada göstərir, miting olmalıdır, olur, icazəli şəkildə mitinqlərə icazə verilir, sərbəst toplaşmalara icazə verilir. Bir şərtlə ki, dövlət çevrişi əleyhinə, yaxud da hökumət çevrişi əleyhinə bir, yaxud da qanlı əylənlər əleyhinə bir şeylər təşkil olunmaqla, yəni bunların qarşısını alınmaqla dinc öz fikrini bildirmək. Lakin buna da imkan vermirsiniz. Polisə komanda verirsiniz ki, ictimai sayışı pozur. Gədə onu belə elə elə. Bəs özünün hüquqi yoluna müraciət edəndə də sizin məhkəmələriniz hüquqi terroru əl atır. Prokuraturalarınız hərəkətsiz qalır. Polisiniz hərəkətsiz qalır. Hökumət məmurları əhalini sıxışdırır. Qorxu altında, təzyiq altında bu nə qədər davam edə bilər sizcə? Əhali buna nə qədər dözə bilər? Sizin özünüz nə qədər bu işlə məşğul olub dözə bilərsiniz? Yəni, hər şeyin qanuna uyğun aparılması bu dərəcədə mi çətindir? Qanun. Nə istəyirsən? Bu qanunu istəyirsən, vətəndaş. Mən istəmirəm bunu sizdən. Bunu hüquq tələb edir, qanun tələb edir. Mən qanunsuzluq eləyə bilmərəm, mən yalan danışa bilmərəm. Və əgər işləyə bilmirsinizsə, Azərbaycan Respublikasının prezidentinə mənim bir gözəl təklifim var. Birincisi, Azərbaycan Respublikasının hakimiyyətində işləyən yaxşı oğlanlara, yaxşı vətənpərvar bacı və qardaşlarımıza mən buradan özümün salamlarımı çatdırıram. Allah sizi qorusun, mühafizə eləsin, mühafizəsində saxlasın. Deputatlarımızın içində gözəl vətənpərvar deputatlarımıza, Daxil İşlər Nazirliyinin içində vətənpərvar oğlanlarımıza salamlar deyirəm. Birinin bu yaxınlarda emailinə öz məktubumu göndərmişəm. Daxil İşlər Nazirliyinin deyəsən Daxil İşlər Nazirliyi qayı işçiləridir. Onlara salamlarımı çatdırıram. Daxil İşlər Nazirliyində yaxşı oğlanlardırlar, rütbəli şəxslərdir. Onlara bir kitab da göndərmişəm. İqtidar. Deməli, Robert Greene İqtidar kitabında orada yazılan, belə deyək də qanun deyil, onlar bir növ həyatın giriş çıxışlarıdır, gəldi gedərdir. Robert Greene'in bu əsərini mən çox sevirəm. Eyni zamanda iqtidarın bir versiyası da var, dost qazanma və etibar qazanma, güc və iqtidarın bir arada nə cür əldə saxlanılması. Bu çox gözəl kitablardır. Ümumiyyətlə, mən bu Nazirlər Kabinetində də yaxşı bazı və qardaşlarımız var. Onlar da Azərbaycan Respublikasının vətəndaşlarıdır, hökumət məmurlarıdır. Bilirsinizmi, istər dövlət məmur olsun, istər hökumət məmur olsun, bunların içində yaxşılara can olan. Amma vəzifəsini icra eləyə bilməyənlər
Gerçi de ister istemez həm auditoriyanın, həm nətər deyim onu sizə, belə deyək də, ictimaiyyət demeyim də mən, sosial şəbəkələrdəki kütlənin get-gedə etibarını itirirsiniz. Get-gedə gözdən düşür də bu. Bu, dolayı yolundan hökumətin gözdən düşməsi deməkdir, imicin gözdən düşməsi, blat deyilən bir şey var. Da, məsələn, iqtidarda nə deyil? İqtidar əsərində Robert Greene'in, mən onu bizim dilə çevirəndə deyir ki, yəni, hökumət işçisi blatdan düşməməlidir, bacarmalıdır, blatnoy olsun həmişə, həmişə blatnoy olmalıdır. Yəni, blatnoy, yəni o deməkdir ki, yəni, hörmətli, nüfuzlu şəxs, hər şeyi prezidentin ayağına bağlayıb, hər şeyi də prezidentin məsuliyyətli orqan eləmək düzgün deyil. Burada sən hörmətdən düşürsən, başa düşürsən, hər şeyi də prezidentin üstünə qaçmaq, bu, bilirsiniz nə deməkdir? Bu, bir hökumət məmurunun və yaxud da bir vətəndaşın acizliyi deməkdir, başa düşsünüz məni. Yəni, mən düzgün başa düşün, neyəsiniz? Mən bir hərbidə bölük komandirim var idi, Anar Verdiyev, deyirdim, hərbim, elə söz deyin, onun sözün yerə düşməsin. Başa düşsən mi? Yəni, söz elə deyilən sözünün dəyəri olsun. Yəni, bilirsən nətəri, siz orada qərarı verir bəzi məmurlar. O qərar, bilirsən mi nətəri, o vətəndaş tərəfindən bir mənalı şəkildə ya yaxşı qarşılanmalıdır, ya pis, ya ət döyülünə balıqdır, burada gizlənim, altdan xımır-xımır yiyim, fırıldaq qurum. Bilirsən mi, bura Çorra şəhər deyil bu Azərbaycan, yaxud da Coranboy, yaxud da Bərdə, Beyləqan. Fərqi yoxdur, istəyir Astarası, Leriki, istəyir lap Dərbənd olsun, filan feşməkan, bilirsiniz mi nətər, lap bu Quba, Qusar zonası, bu əhali kör deyil, başa düşünüz mü? Əhali hamısını görür, vətəndaş görür, məmurun özü vətəndaş deyil mi? Yəni, sizin görünüzdə işləyən hökumət məmuru sizlə var, o da vətəndaşdır, o da görür axı sənin elədiyini. Bəsən sabah mərdlikdən, qeyrətdən, namusdan danışanda bu uyğun gəlmir axı. Yəni, blat mən bunu demək istəyirəm. Yəni, blatnoy olmalıdır, blatımızı itirməyim. Mən başa düşsünüz mü? O dünyanın varıdır, dövlətidir, bilirsən mi? O keçib gedəcəkdir. Bu hüquqlar var, bu da bir gün olmayacaq. Amma şərəf, ləyaqət, valla insanın ömrünün axırına qədər lazımdır, qardaş. Şərəfinizi itirməyin. Şərəfinizi itirməyin, hörmətinizi itirməyin. Həmişə hörmətli, şərəfli olmaq diləyi ilə sizdən ayrılıram. Və bir daha mən buradan gülməli, belə nətər deyim, belə gülməli absurd qərarlarım olmaması üçün sizdən təvəqqə edirəm, sizə özümün etimadımı bildirirəm ki, mən bu etimadıma doğruldum. Sizə buradan heç kim yalvarmır, yaxud da hədə qorxu gəlmir, yaxud da söymür, təhqir eləmir. Bilirsiniz mi, emosiyadan kənar olmalıdır hər şey. Yəni, nətər deyim, işləməyə bacarmayan bir adam alver eləmək istəyən adam gəlsin alverlə məşğul olsun, sahibkarlarla məşğul olsun. Yəni, hökumət, prezident nə deyir? Deyir, ora var dövlət qazanmaq üçün gələnlər bədbaxt olacaqlar, olurlar da. Yəni, hökumət işi var dövlət qazanmaq üçün deyil. Yəni, bunu bir dəfənik beyninizdə saxlamaq lazımdır. Bu bir tendensiya, bu. Yəni, bir il, iki il, üç il, bax, bizdə Coranboy rayonunun rəhmətlik başçısı var idi. Nə idi onun adı? Nizaməddin Quliyev. Çaysız oturmuşuq, deyir, elə bir vəziyyətə salmışdı ki, işığı da biz qorxa-qorxa yandırırdıq. Orada işləyən işçilər deyirdi ki, yeməyimizi evimizdən gətirirdi, o yeməyi qızdırmağa, pletkiyə icazə vermirdi bizi. Yəni, bu bilirsən mi nə deməkdir? Özü də var dövlət nə qədər qazanmışdı. Hamısı kimlərə qismət oldu adam, türmədə öldü. Yəni, nətər deyimi? Bugünkü nazirlərin, o, bilirsən mi nətəri, bu nazirlər kabinetində işləyən bəzi işçilərdir, tariflər şurasında bəzi işçilərdir, iqtisadiyyat naziridir, digər nazir. Bilirsən mi, bugün əhalini qoyduğu vəziyyət o Nizaməddinin vaxtilə öz işçilərini saldığı vəziyyətə oxşuyur. Bilirsən mi, bu yaxınlarda sosial suğortadan şey gəlib, orada yazır Paşa Bankdan sosial suğorta, mən bu bu sənəti düzəldən iğnə vurdurandan sonra da bu getdim iş, bilmirəm nə iğnəsidir, nə vurdular. Sola deyir, sağa vurdum. Mənim solumda qırıq var qolumda. Qorxdum şeyə mənə gələn. Mən şizofreniya xəstəsiyəm. Getmişəm ki, yəni olmazdan deyir, yox, həkim deyir, mütləq vurdurmalısan.
Yəni dərman atıram, ikinci qrup əlləm, bronxial asmaza tam verməyəcəm. Nəsə deyir, bilmirəm kimə olar, kimə olmaz. Yəni o qanunları da bizdən gizlədirlər. Gizlədirsiniz, daha doğrusu hökumət məmurları. Yəni buna nə gərək var? Başa düşdünüzmü mənim? Möhkəm olun, yəni bilirsənmi nə mənada möhkəm? Orada gizlənib qərarları verib, qərarların dalında, bu polisin dubinkasının dalında gizlənib, əhaliyə hədə qorxu gəlib. Prezident əhalinin əgər taleyini tapşırıbsa, bil ki, səndən də sonradan həmən əhali yaxud da prezident hesab soruşacaq, hökumət məmuru. Bu belə getməyəcək. Yəni bunu belə bugün dərə xəlvət, mən tülkü bəyəm, elə şey ağlınıza gətirməyin. Aydın mı? Niyə görə deyirəm dərə xəlvət, mən tülkü bəyəm? Orada bizdə dədə-babadan bir söz var. Biri bir xəlvət görəndə nənələrimiz, babalarımız deyirdi ki, dərə xəlvət tülkü bəyəli eləyirsən. Ümumiyyətlə, mən belə burada təhqir mənada demirəm heç kimə, düzdür. İndi bu el sözüdür deyirlər. El sözünə nə deyəsəm? Sözüm odur ki, mənim 4 dənə diplomum var. Mən əgər işləyəməyi bacarmayan məmur istəyir Nazirlər Kabinetində, istəyir Nazirlikdə, istəyir Tariflər Şurasında, istəyir SOKAR, istəyir Ardeniş, istəyir Energetika Nazirliyi, harada olsa mən işləməyə, yəni mənim belə deyək də, nətəri, bir şeydir. Düzdür, xəstəliyim o qədər imkan verməsə də, yəni özümü ona hazır sayıram. Yəni mən işləyib hökumətimə qulluq eləyə bilərəm. Bir halda ki, məşğul idarəsindən iş tapılmır, mən təklif edirəm Azərbaycan Respublikasının prezidentindən, Azərbaycan Respublikasının Nazirlər Kabinetindən, Azərbaycan Respublikasının Sosial Müdafiə və Müdafiə Nazirliyindən ki, məni bu nazirliklərdə psixoloji gərginliyi az olan işlərə işçi kimi götürə bilərsiniz. Kompüter işidir, dizayner işidir, yaxud da loqoların düzəldilməsi, yazı işləri, poz işləri, belə deyək. Digər, mən inzibatçı diplomu var, mənim inzibatçı olaraq işləyə bilərəm, nəzarətçi və s. Yəni, ikinci qrup əlləm, 40 yaşım var, işləyə bilərəm, burada mənə iş verilmir, məşğulluqdan gedirəm, sənədlərim deyildiyi kimi, dediyim kimi, Sosial Müdafiə Nazirliyindən. İndi, burada əsas məsələ iş tələb eləmək deyil, əsas məsələ bu sənədləşdirmə niyə bu səviyyədədir və bunun aradan qaldırılması. Bunu mən demirəm, bunu mən xahiş eləmirəm sizdən, nə də mən sizə yalvarmıram. Bunu sizdən qanun tələb eləyir, bax bu qanunlar tələb eləyir. Aydındır, Azərbaycan Respublikasının konstitusiyası tələb eləyir, bunu mən tələb eləmirəm. Azərbaycan Respublikasının prezidentin sərəncamları konstitusiyaları tələb eləyir kimdən? Hökumətdən. Hökumət nədir? Nazirliklər, Milli Məclis yox. Milli Məclis dövlət orqanıdır. Niyə görə? Çünki Milli Məclisi xalq seçir. Prezident hökumət deyil, prezident dövlət orqanıdır. Prezident aparatı da dövlət orqanıdır. Hökumət nədir? Bələdiyyələr, ədliyyə işçiləri, Daxil İşlər Nazirliyi və Sosial Müdafiə və digər nazirliklər, Energetika Nazirliyi və İqtisadiyyat Nazirliyi. Yəni, birbaşa xalqın seçdiyi orqanlar dövlət orqanlarıdır. Əgər dövlət orqanının seçdiyi digəri hüquqi publik şəxslər yaxud da nazirliklər, bunlar gedir hökumət. Yəni, burada hökumətdən tələb olunur qanunlar tərəfindən. Bu qədər bəsit, sadə bir çıxış. Mən xahiş edirəm, mənim çıxışıma diqqətlə qulaq asın, altdan öz rəylərinizi yazın. Ola bilər səhvlərim var, mübahisəyə açıq və eyni zamanda səhvlərimizi də düzəltməyə açıq. Yetər ki, siz öz səhvlərinizi görün və düzəldin. Diqqətinizə görə təşəkkürlər. See you next time. Bugün 11 noyabr, cümə axşamıdır, əzizlərim, xoş gördüyünüzü. Mən görəm bu rayonu. Zakir İsmail Küçəsi, Qaralata yaşayır. İkinci qrup əlaq, Xamir Məhərrəm Məhəmmədoğlu. Bundan əvvəlki videoma, müraciətimə əlavə olaraq bildirmək istəyirəm ki, E-Qanun AS Azərbaycanın saytı var. Orada hüquqi aqların dövlət reyestrinə daxil edildiyi tarix 06.09.2017-ci il Azərbaycan Respublikasının vahid hüquqi
təsnifatı üzrə indeks kodu 340-180-060, hüquqi aktların dövlət reyestrinin qeydiyyat nömrəsi 15-201-708-300-123 e-servizes.im.gov.az. İndi burada nədir? Nəyə görə deyirəm bunları? Bu, Azərbaycan Respublikası DOSKOV-AS hərbi qulluqçular və xüsusi rütbəlilərlə əmək pensiyasının təyin edilməsi idarəsində Azərbaycan Respublikasının əlillərinin və əlilli olan şəxslərin, hərbi xidmətdən çıxmış şəxslərin Nazirlər Kabinetinin 1995-ci il 23 noyabr tarixi 631 nömrəli qərarı. Burada nə göstərir? Deməli, zabit heyətinə mənsub şəxslərə, gizlilərə, mişmanlara, müddətdən artıq hərbi xidmət qulluqçularına, daxili işlər, ədliyyə, gömrük, miqrasiya, fövqəladə hallar orqanlarının rəis və sıravi heyətinə mənsub şəxslərə və onların ailələrinə pensiya təyin edilib verilməsi üçün uzun müddət xidmət vaxtının hesablanması. Bu, Nazirlər Kabinetinin 27 avqust 2007-ci il tarixli 135 nömrəli qərarı 1995-ci il 23 noyabr tarixli 631 nömrəli qərarı və 2004-cü il 22 iyul tarixli 98 nömrəli qərarı bu pensiyaların hesablanması, zat belə şeylər. Azərbaycan Respublikasının hüquqi aktlarının dövlət reyestri, DXR, DOS mərkəzinin sosial məsələlər üzrə. Əlillər, nəsir, əlilliyin surəti, şəxsiyyətin surəti, elektron surəti və s. Qəbul edildiyi tarix 30.08.2017-ci il qeydiyyat nömrəsi 12.03 qüvvəyə minmə tarixi 07.09.2017 adı hərbi qulluqçular və xüsusi rütbəli şəxslər üzrə sığorta olunanların fərdi uçotu qaydalarının təsdiq edilməsi. Ümumiyyətlə, bu qanunlar bir neçə mərhələdən keçir, bir neçə illərdə müvəqqəti olaraq ya təkmilləşdirir, ya qeydiyyatdan çıxarır, digər bir qanundan əvəz olunur. Bunların hamısı EQAZ-da hüquqi platformada qeydiyyatdadır. Yəni, necə deyim, registrasiyadan keçir. Ancaq, bunlar registrasiyadan keçəndən sonra qüvvəyə minir və mən yoxlamışam, Tariflər Şurasının qərarları həmən dəqiqə registrasiyadan keçir və Azərbaycan Respublikası Prezidentinin 01.01.2019-06.06.02.2020-ci il sayılı pensiyaların, hər növ müavinətlərin qaldırılması haqqında o faizi ilə 14-18% arasında. Bu, birində 14-dür, birində 18-dir. Bu, üstə gələndə, bilirsinizmi, 14-ü təzdən 18% bir də artıranda gedir, haralara çıxır. Bunu hayf ki, eləmir Sosial Müdafiə Nazirinin işçiləri və bir-birinin üzərinə atır ki, bu da İnzibati Məcəllənin 595-96-597-ci maddələri gələyincə İnzibati həm xətadır, həm də cinayət məsuliyyəti doğurur və mülki məcəllərində, orada təzminat qaydalarında vətəndaşının əlilliyin yaxud da sığorta olmanın təzminat istəməsi, əgər hüquqi dövlət olaraqsa, həmən bu konstitusiyanın dediyi dövlət olaraqsa, bunlar məhkəmələr tərəfindən təşkil olmalıdır. Çox heyif, çox əfsuslar olsun ki, həm Ali Məhkəmə, həm Konstitusiya Məhkəməsinin plenum qərarları bunu yaxşılaşdırdığı kimi görsəndiyi şəkildə hakimlər tərəfindən bu saptırılır və əhaliyə başqa cür, hətta hökumət orqanlarına belə başqa cür təqdim olunur və bu aspektdən baxanda ümumiyyətlə Azərbaycanda məhkəmədə islahat aparmaq yox, məhkəmə sistemini kökündən dəyişmək lazımdır. Yəni, necə deyim sizə? Bütün bu hüquqi, necə deyim, əngəllərin Azərbaycan Respublikasının konstitusiyasında göstərən vətəndaşın vəziyyətinin yaxşılaşdırılması
rifahının yaxşılaşdırılmasına protiv gedirsə, əks gedirsə, Konstitusiya tərəfindən bu göstərilir bir mənalı şəkildə Prezident tərəfindən və Milli Məclis tərəfindən bunların fəaliyyətinə xitam verilməlidir. Bu qədər. Diqqətinizə görə təşəkkürlər.